الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد بيون 3 اساس كتابنا شارهنين ويتنج درسن داي وبلشتسكي ارتق في اساس اساس bilmək, öyrənmək və İslam dinindən danışarkən onun 3 mərtəbəsi barədə söz açdıq, İslam barədə danışdıq, iman barədə danışdıq. İndi isə bugünkü dərsimizdə isə İslamın 3-cü mərtəbəsi olan ihsan barədə danışacağıq. Qaləl-müsnifü rəhməhullah, al-mərtəbətu-salisə al-ihsan. Məellif Şeyx Mühammed ibn Əbdülvahab Allah ona rəhmət etsin demişdir ki, 3-cü mərtəbə ehsandır ərkəni və ləhü rüknün vahidun kimi fil hadis en ta'budəllaha tə kəennək tərāh fa illəm təkun tərāh fa innəhü yərāk deyir ki rükünləri çünki islamı keçəndə dedi ki rükünləri var imanı keçəndə dedi ki rükünləri var bəs ehsanın rükünləri nədir və şeyx deyir ki onun bir züknü var necə ki hadisdə gəlib Allahə gördüyün sanki onu görürmüşsən kimi ibadat etməyin sən onu görmürsənsə belə o səni görür. Yəni ehsanın bir rüknü var. O da ehsanı hədisdə keçən tərifidir. Əş-şərh indisə Şeyx Übeyd Allah onu qorusun şərhlə başlayaraq deyir: "Əl-mərtəbətü's-salisə min maratibid-din və hiyəl-ihsan, hu ədā'u'ş-şey'i 'alə akmali vejh" deyir ki dinin mərtəbələrindən 3-cü mərtəbə olan ehsan nədir ona tərif verir deyir ki o hər hansısa bir şeyi ən kamil şəkildə yerinə yetirməkdir əda etməkdir və huwa 3 aqsam və ehsanın 3 qismi 3 növü var ihsanul abdi fima beynehu və beyna rabbihi və ihsanul abdi fima beynehu və beyna nafsihi və əhsanın abd-i fi məbənihi və bəni məxluqatə hətə bəhəim. 1-ci qismi, 1-ci növü qulun özü ilə rəbbinin arasında olan əhsan. 2-incisi qulun öz özlüyündə, yəni özü ilə arasında olan əhsan, 3-cü isə digər məxluqlarla, hətta heyvanlarla belə qulun arasında olan əhsandır. Yəni əhsan dedik ki, bir şeyi ən gözəl şəkildə, ən kamil şəkildə əda etməkdir. Bu istəyir sənə ilə Rəbbinin arasında olsun ibadət, istəyir öz özlüyündə, öz işlərində olsun və istəyir də sənin başqa insanlara, hətta başqa canlılara, heyvanlara və sائر münasibətində də olsun ən kamil şəkildə oğarsa bu əhsan olar. Wal ihsanu fiş-şər'i kəma zəkərə şeyx və, və hu varid fi hadis-i Cibril-ə məşhur. Füsura Şeyx şərhinə dovam eləyir, deyir ki, ihsanın şəriətdə mənası, necə ki müəllif qeyd eləmişdi, Cəbrayil hədisində, məşhur Cəbrayil hədisində varid olub, entəbuddəllaha kaennəke tarahü fa-in lam tanjü fa-in lam takun tarahü fa-innəhu yarak. Hədisdə keçir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, ihsan Allahı görür müsən kimi ona ibadət etməyindir. Həqiqətən sən onu görməsən də o səni görür. Həzə tə'rifun nabawiyyin, nabawiy min Muhammedin sallallahu alayhi ve sellem. Və, və şeyx deyir ki bu peyğəmbərin verdiyi tərifdir. Yəni hədisdə peyğəmbərin verdiyi tərifdir. Lə məcələ li ahadin hətta yətəsarraf fihə aw yəqula nəhfəzuhu او نعبر عنه بالمعنى او باللفظ. دیر ki və heç kimin ixtiyarı yoxdur ki, orada hə o bu tərifdə hər hansı bir dəyişiklik etsin və ədsin ki, bunu <coughs> saxlayaq, yadda saxlayaq və mənasını mənası ilə rivayet eləyək və ya ləfzi ilə rivayet eləyək. Yəni dəyişək. Jumlatani an ta'budallaha ka'annaka tarahu fa in lam takun tarahu fa innahu yarak. Bu 2 cümlədir. Allaha onu görür müsən kimi ibadət etməyin. Və ikinci cümlədə nədir? Sən onu görməsən də o səni görür. La taghfa alayhi mink harakatan wala saknə. Və, və ədellət alayhi minəl kitabil-kərim kəsira. Deyir ki, Allah Taala-ya sənin nə bir hərəkətin, nə də bir sükunun, yəni nə bir Hərəkətsizliyin gizli qalmır. Və buna dair Quran və sünnədə dəlillər çoxdur. Qaləl musannifuhu rahimehullah və dəlilu qawluhu taala inna Allaha ma'a allazina ittaqu vallazina hum muhsinun. Və sonra müəllif deyir ki, dəlil Allah təalanın bu ayəsidir. An-Nahl surəsi 128-ci ayə. Allah təala buyurur ki, həqiqətən Allah Taqva sahibləri və ihsan sahibləri, yəni yaxşılıq edənlərlə bir yerdədir, bərabərdir. Əş-Şərh: Bu ayətdə daxil olub. İndi isə şərhçi sözünə başlayaraq deyir ki, bu ayənin içində növbəti şeylər var. Əvvəlan el-amr bil-ihsan üç bi hissəyə bölünür əlti əslfna hə anfan nədə vəd əllahül məhsinin vədəhüm ənnəhüm məəhüm birincisi yəni bu ayədə olan birinci fayda odur ki bu ayədə Allah təala yuxarıda qeyd etdiyimiz ehsanın 3 növünü əmr edir çünki bunu hardan götürürük muhsin nara yani ehsan sahiblerine Allah Teala nəyi vəd etdi? Vəd etdi ki, o onlarladır. Saniyən isbatu ma'iyyetillah subhanahu ve taala li ehli taqva vel ihsan. İnallaha ma'alldinetteqa velldinun hum muhsinun. İkinciisi isə ikinci fayda odur ki, Allah Tealanın Məyyəs sifətinin isbatı. Məyyə, yəni bərabər olması. Yəni qulları ilə olması, qulları ilə bir olması. Və hansı qulları ilə təqva və ehsan əhli olan qulları ilə Allah Taala bərabərdir. Çünki ayədə görürsüz nə deyir, həqiqətən Allah təqvalılarla və إحسان صاحب لاريلا برابردر وهي المعية الخاصة ومما تقتضيه الحظ والتأييد والتثبيت والتثبيت على الحق والتوفيق فدير كي بو معية بو برابرلي الله أن لا بيرلكتا برابر بو خاص معية خاص برابرلي Və burada qısa olaraq həşiyə çıxıb qeyd eləmək lazımdır ki, Allahın məiyyəsi, yəni qulları ilə olması, qulları ilə bərabər olması, yəni bərabər burada eyni demək deyil ha, yəni birlikdə olması. Məsələn deyir ki, Allah səninlədir, məsələn. Burda nəzərdə tutulan nədir? Bağa dediyim kimi, yəni bərabər eyni olması yox, bərabər yəni birlikdə. Və bu Allahın bu sifəti, məiyyəsi, yəni qulu ilə birlikdə olması iki növə ayrılır. 1-ci әм ümumi, 2-ci xass, yəni xüsusi. El-məiyyə al-aamma, yəni ümumi, yəni bir birlik, bərabərlik, birlikdə olması hər kəsə aiddir. Allah Teala elmi ilə görməyi ilə, eşitməyi ilə və s. hər kəslə bərabərdir. Hər kəs hər yerdə görür, eşidir, bilir və s. İstəyir mömin olsun, istəyir kafir olsun. İstəyir ə, salih əməl sahibi olsun, istəyir günahkar olsun. Aydındır? Bu ümumi məyyəddir, yəni ümumi birlik, bərabərlikdir. Lakin xüsusi və burada Şeyx ona görə qeyd edir ki, bu məyyə, bu bərabərlik bu ayədə xüsusi məyyədir. Xüsusi də nədir? Yəni Allah Taala'nın iman gətirmiş və itayətkar qulları ilə necə ki ayədə keçdiyi kimi təqva əhlin əhli ilə əhsan əhli ilə bir olması və bunun da mənası nədir? Şeyx burada qeyd etdiyi kimi bu bir, bu xüsusi birlik bərabərlik nəyi lazımdır? Qorumağı. Allah Taala o kəsləri qoruyur. Yəni Allah onlarla da, yəni nə? Allah onları qoruyur, onları gücləndirir. وأمرها كزار عند أدير فأمراء ممثل قال <سؤال> المصنف رحمه الله وقوله تعالى وتوكل على العزيز الرحيم الذي يراك حين تقوم وتقلبك في الساجدين إنه هو السميع العليم صورة مالية شيخ محمد دال لا رضا مدير və Allah Taala'nın Əş-Şuara surəsindəki bu 3 ayəsini qeyd eləyir. 217-dən 220-yə qədər Allah Taala buyurur ki: Əziz və Rəhim olana təvəkkül elə. O kəs, yəni o Allah ki, səni sən durduğunda və ya namaza durduğunda görür və namaz qılanlarla bərabər hərəkət etməyini də. Yəni görür. Həqiqətən o eşidən və biləndir. Əş-şərh bu ayənin tək-tək, yəni şərhi gələcək, təfsiri gələcək, yəni ona görə çox uzatmıram bunun mənasını. Mə şahidə, mə şahidül ihsan min hādihil âyât. Əş-şahidü qəulu təala: "Əlli yərāk hīna təqum" ila axirihə. Şeyx Ubeyd şərhi başlayaraq deyir ki, bu ayələrdə əhsana şahidlik edən nədir? Deyir ki, ayənin bu hissəsidir ki, daha doğrusu bu ayədir ki, "Əlləzi yərāk hīna təqum", yəni Allah Taala, yəni o Allah ki, səni durduğum vaxtı və ya namaza qalxdığım vaxtı görür. Və davamın. Davam, yəni davamındakı olan 2 ayə də buna aiddir. Burada əhsan var. Yəni burada qısa olaraq demək lazımdır ki, əhsan nədir? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sən Rəbbinə, Rəbbini görürmüşsən kimi ibadət etməyin əhsandır. Və sən onu görmürsənsə belə o səni görür. Və bu ayədə də nə gəlir? Allah səni qalxdığın vaxtı və ya namaza durduğun vaxtı görür. Həmçinin e, səcdə edənlərlə, namaz qılanlarla bərabər, yəni namazdakı hərəkətlərini də görür. Aydındır? Görürsüz bu eynidir, uyğundur. Deməli Allah Teala bu ayələrdə ehsanı nəzərdə tutur. Qavluhu və təvəkkəl aləl azizir-rəhim فيه اولا امر التوكل ذا birinci ayeda Allah taala buyurur ki aziz ve rahim olana tevekkül elə. Burda bu ayedən nələr çıxır? Birincisi tevekkülün tevekkül. Yəni Allah taala tevekkül etməyi əmr eləyir ki Allah'a təməkkül edin. Va saniyən isbatu ismin min asma'ir-Rabb jalla ve ala. وهما العزيز الرحيم وكل اسم منهما يتضمن صفه له عز وجل. Bu ayədən çıxan faydalardan ikincisi Allah Taala'nın 2 ismi, 2 adı bu ayədə isbat olunur. Onlar nədir? El-Aziz, Aziz, izzət sahibi və Er-Rahim, Rahim, rəhimli. və Bu iki isimləndən addan hər biri də özündə Allahın sifətini nəyin saxlayır. Yəni bu ismin içində sifət vardır. Bilirsiniz ki, ə, məsələn, əgər biz deyicə Əl-Aziz Allah təalanın adıdır, Əziz adı mütləq bunun bu adın içində nə var? Bir sifət vardır. O da nədir? İzzət sifəti izzət sahibi də Allah təala. Həmçinin digə "Ər-Rəhim" adıdır. Lakin onun içində sifət var. Hansıdır? Rəhəm sifəti. Yəni rəhəm, rəhmət. Səlisən el-həssu al-ihsani kəma qaddəmnahu biqsamihis-sələsə. 3-cü bu ayədə ehsana çağırış var, həvəsləndirmə var və qeyd etdiyi kimi şeyxin 3 növü ilə bərabər. Yəni hər də əhsan gəlirsə, əhsanın 3 növü nəzərdə tutulur. Yəni həm Rəbbinə qarşı əhsan, həm özünə qarşı əhsan, həm də ki başqa qullara qarşı əhsan. Rabian fiha hissun ala salatil cemaa fi quluhu wa taqallubuka fis sajidin eyil musallin və təxsisus sujud li'annahu ashraf af'aliss sala. 4-cü fayda bu ayədə cemaat namazının namazına çağırış, həvəsləndirmə vardır namazı cemaatla qılmağa. Çünki Allah Teala buyurur ki: "Həmçinin namazqı, yəni səcdə edənlərlə, namaz qılanlarla bərabər sənin hərəkətlərini, yəni cemaat namazında etdiyin hərəkətləri Allah görür. Burada səcidin, səcdə edənlər, yəni şeyxdir ki, yəni namaz qılanlar. Bəs niyə görə səcdə xüsusiləşdirilib? Çünki namaz təkcə səcdədən ibarət deyil ki, bəs niyə görə namaz namazı qəsd edərək səcdəni qeyd edir? Niyə? Çünki namazın hərəkətləri arasında ən şərəflisi, ən üstünü səcdədir. Xamisan innahu huvas semiul alim. فيه اثبات السمع والعلم لله عز وجل من اسميه السميع العليم. 5-ci fayda isə Bu ayədə Allah Taala'nın eşitmək və bilmək sifətinin isbatı vardır. Bu da onun bu iki ismindədir. Es-Səmə ismi və El-Alim. Əl eşidən və bilən adlarında qeyd etdiyim iki sifət vardır. Wa hada yaqtadi muraqabətəl-abdillillah fə innahu ya'lamu minhu aqwalo wa a'malo wa yasma'u zalik yasma'u al-masmu'ati wa yara al-mubsarat wa ya'lamu al-ma'lumat hatta al-waswas fa şeyx deyir ki Allah Taala'nın eşidib bilən olması hər şeyi görməsi və s. bu nəy lazımdır Allahı hər bir əməldə hər bir halda düşünmək və onun səni gördüyünü, eşitdiyini bildiyini fikirləşmək, unutmamaq, müraqəbə. Bizdən bunu tələb eləyir. Çünki Allah Taala nə edir? Qulun bütün sözlərini və əməllərini bilir. Bütün sözlərini və əməllərini eşidir. Yəni bütün səsləri eşidir və bütün görün görüntülü şeyləri, yəni görünəsi şeyləri görür. Həmçinin bütün məlumatları bilir. Hətta vəsifəsələri belə. Qalə təala və laqad xalaqan al insana və na'lamu ma tusvisu bihi nafsuh. və nahnu aqrabu ilayhi min habli l-velid. Allah təala buyurur, Qaf surəsi 16-cı ayə. Biz insanı yaratdıq. ذا ذا أونا قال ابن كثير يخبر تعالى على قدرته على الإنسان بأنه خالقه وعلمه محيط بجميع أموره حتى إنه تعالى يعلم ما توسوس به نفوس بني آدم من الخير والشر انتهى. İbn Kəsir Allah ona rəhmət etsin deyir ki, yəni bu ayənin təfsirində deyir ki, Allah təala bu ayədə insanın üzərində necə qüdrətli olduğunu bildirir. Allah təala bildirir ki, insanı yaradan odur və onun elmi insanın bütün işlərini əhatə eləyir. Hətta Adəm övladının nəfslərinin onlara verdiyi vəsvəsələri belə istəyir xeyr olsun istəyir istəyir şər olsun Allah Taala bilir. Yəni Allah Taala bilir ki sən ev nəfsin nə istəyir nə vəsvəsə verir. Aydındır? Ondan sonra Qalel Musannifü Rəhimehullah və qəuluhu Taala və ma təkunu fi şəni və ma tətlu minhu min Quran və la təməlu Və lə təaməlun min əməlin illə künna əleykum şühədən itufidun fi. Sura Məllif Rəhiməhullah Yunus surəsi 61-ci ayəni dəlil kimi gətirir, əhsana dəlil kimi gətirir və burada da Allah təala buyurub ki Hər gördüyün işdə işte, Qurandan nəsə oxuduqda hər hansı bir əməl etdiyinizdə siz bir əmələ girişdikdə biz buna şahid olarıq. Əş-şərh vəjgü'd-dəlalatəha aləl-ihsan. Vəş-şehdə şeyx bu ayənin hansı yönlən ehsana dəlil olduğunu qeyd eləyir ma tadhammanatuhu min ru'yati Allahu azza wa jalla wa ilmihi bima yahtithuhu al'ibadu fi kalam Allah wal khawd fi Burada Allah Teala bildirir ki Allah Teala her şeyi görür çünki dir şahid biz ona şahidi Allah Teala insanın qulların etdiyi hər bir şeyi görür və Allahın kelamında və ona girişməsini, yəni girməsini və s. Allah təala hər bir şeyi bilir, görür. Hər bir şeyə şahiddir. Wa tamamul ayati və ma ya'zubu 'an rabbik min misqali darratin fi'l-ardi və la fi's-sama'i və la asghara min zalika və la akbar illa fi kitabim mubin. Və şeyx dedir ki, ayənin tamamısa, sonuysa Belədir ki, Allah Tala buyurur ki, nə yerdə, nə də göydə zərrə qədər, yəni kiçik bir qarışqa çəkisində bir şey Rəbbindən gizli qalmır. Nə bundan kiçik, nə də böyük, hamısı açıq-aydın olan kitabdadır. Yəni Levhul Mahfuzdadır. Və mə ahsana mə qalehu al-Allame Abdurrahman ibn Saidiy rahimehullah fi tafsir hadhihi al-aya haythu qala va sonra şeyx deyir ki Allama Abdurrahman bin Seyyid Allah ona rahmet eləsin bu ayənin təfsirində nə gözəl demişdir. Yuxur və burada uzun bir yəni şeyxin bu ayəyə verdiyi təfsiri gətirir. Bir neçə sətirdən ibarət Şeyx Abdurrahman ibn Seyyid rahimehullah deyir ki Yəxberu Taala an umumi mushahadatihü v-ittla'ihü ala jami'i ahvali al-ibadi fi harakatihim v-sakanatihim. Deyir ki Allah Taala qullarının bütün hallarına və bütün hərəkətləri və hərəkətsizliklərinə şahid olduğunu xəbər verir. Və fi dımn hada eddavə tul muraqabətə ala eddovam. Zə bunun da içində nə var? Allah təalanı davamlı şəkildə muraqəbə etməyə çağırış var, dəvət var. Yəni muraqəbə nədir? Nə de bayaq dediyim kimi, yəni hər bir əməlində Allahi düşünmək ki, o səni bilir, görür, eşidir və s. Fa qala və ma takunu fi şa'n Ey halin min ahwalik ediniyyah v eddunyawiyyah. Vadir ki ayenin evalinde Allah Teala ki deyir: Elə bir iş yoxdur ki sən onda olasan, yəni hər gördüyün işdə, işte. yəni burada nə nəzərdə tutulur, yəni istəyir dini olsun, istəyir dünyavi olsun, hər bir əhvalında, hər bir halında. Və ma tetlu minhu min Qur'an. Ey, və ma tetlu minəl Qur'anilləzi ohahahu Allahu ilayk. Həmçinin ayənin davamında deməsi ki və Qurandan oxumağını, yəni sənə vahi olunan Qurani Kərimdən nə oxuyursansə, yəni bunlara da Allah şahiddir. Və la təməluna min əmlin. Bəs zin etdiyiniz hər bir əməldən əmələ şahittir yəni. Sağirin və kəbir, istəyir kiçik olsun, istəyir böyük olsun illa kunna 'alaykum shuhudan id tafiḍūna fīh. V ayənin bu hissəsində də hansı ki deyir ki hər bu yəni hər hansı bir işə yəni yuxarıda qeyd edilənlərə başladığınız zaman, girişdiyiniz zaman biz sizə şahid olarıq. Ey waqta shurū'ikum fīh. Yəni bu işlərə başladığınız vaxt və istimrārikum 'alə al-aməli bih. V bu işləri əməl etdiyinizə, davam etdiyiniz vaxt. Yəni demək istəyir ki, istər bir əmələ başladığınızda, istər onu etdiyin et, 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 etdiyin vaxtda, istərsə də bitdikdə hər bir halda Allah Taala ondan xəbərdardır, ona şahiddir. Saraqibullah fi a'malikum. Vəduha ala vejhin nasiha və ijtihad fiha və iyakum və ma yəkrehullah. Təala, fə innəhu muttali'un 'alaykum, 'alimun bi-zawahirikum wa bi-bawatinikum. Sura da şeyx deyir ki, Allah Taala'nı hər bir əməlinizdə, bütün əməllərinizdə muraqəbə edin, yəni onu düşünün və bütün işlərinizi səmimi şəkildə, xalis şəkildə yerinə yetirin və bu işlərinizdə Yəni cəhd edin, ictihad edin, yəni zəhmət çəkin və nə badə Allahın sevmədiyi şeyləri edəsiniz. Çünki o sizi bilir, sizə baxır və sizin zahirlərinizi də batinlərinizi də bilir. Və mə ya'zubu 'al-rabbik. Həmişənin ayənin davamında Allah Taala da buyurur ki, Rabbindən gizli qalmır. Ey məyə gıbu an ilmihi və sem'ihi və basrihi və müşahadatihi. Yəni gizli qalmır nədir? Yəni qeyb olmur. Yəni Allah Taala'nın ilmindən, eşitməyindən, görməyindən, müşahidə etməyindən heç nə kənar qalmır, heç nə qeybdə qalmır, heç nə gizli qalmır. Mənim misqal zerrə fil-ardı və la fil-semâi və la asğara min zâlik və la akbara illâ fi kitâbin mubîn. V ayənin sonunda ki, yəni heç nə gizli qalmır Rəbbindən nə, nə, yəni istər kiçik bir zerrə o ölçüsündə olsun, vəznində olsun, yəni kiçik bir qarışqa çəkisində olsun, nə yerdə, nə göydə. Nə o qarışqadan böyük, nə də böyük aydındır onların hamısı nədir açıq aydındı kitabdadır levhul mahfuzdadır ey qad ihata bihi ilmihi və jira bihi qalamuhu şeyx said də deyir ki yəni hamısı kitabdadır nə, mənası nədir yəni Allah təala bunların hamısını elmi ilə əhatə edib yəni hamısını bilib və hamısını yazıb yəni qələmə əmr edib فقال لم يظبهم وهاتان المرتبتان من مراتب القضاء والقدر كثيرا ما يقرن الله بينهما وهما العلم المحيط بجميع الاشياء وكتابته المحيطه بجميع الحوادث. وَبُرْدَ الشيخ قال بو əhəti eliyən yazı qədərin bu kim iki mərhəbəsi birinci elm ikincisi yazı Allah təala bunları çox yerdə bərabər gətirir bir-birinin ardınca gətirir Kə qəvlihi təala əlm təlm anəllahə yaəlm mə fi səməvəti vəl-ərḍi fi səməi vəl-ərḍ in zəlik fi kitab in zəlik əla llahi yəsir Və misal olaraq Həc surəsi 70-ci ayəni gətirir şeyx ki Allah Taala buyurur ki Məərsən bilmirsənmi ki Allah göydə olanı da yerdə olanı da bilir. Həqiqətən bu kitabdadır, yazılıdadır. Və həqiqətən bu Allah üçün asandır. Fikir verdiniz? Birinci deyir ki, bilir. Resul da qeyd edir ki, yazılıdadır. Yəni kitab, yəni yazıda, yəni levh-ul mahfuzdadır. Hamsını Allah Teala bilir ki, qələmi yaratdı və ona əmr etdi ki, yaz. O da dedi, nə yazım? Dedi, qədəri yaz. Nə olacaqsa hər şeyin qədərini yaz. Və o da yazdı levh-ul mahfuzda. Aidində. Və bu da qədərin bilirsiz birinci mərdəbəsi elm, ikincisi yazı, üçüncüsü Allahın istəyi və dördüncüsü də onun yaratması. Qaləl musannif rahmehullah və dəlil minə sünnə. V bundan əvvəl deyim ki, bu Şeyx Əbrahim Seydinin təfsirindən idi hamısı. Artıq bitdi. İndi isə keçirik növbəti dəlilə. Müəllif Allahuna rəhmet elsin demişdir. Sünnədən dəlil isə, yəni ehsana sünnədən dəlil. Baqıq ki, dəlillər hamısı Qurandan idi. İndi isə sünnədən. Hədisu Cebrailə məşhur. Onu Ömər rəziyallahu anhu dedi: "Biz Nəhayət Rasulullah sallallahu alayhi və sallamın yanında oturarkən bir kişi bizə çıxdı." Bu dəlildə nədir? Cəbrayilın məşhur hədisi. Cəbrayil əleyhissalamın məşhur hədisidir. İbn Ömər Allah ondan da atasından razı olsun rəvayət eləyir ki, daha doğrusu Omar Omar ibn al-Khattab Allahu narazu olsun rivayet elir ki bir gün biz peygamber sallallahu aleyhi ve sellemin yanında oturmuşduq və bir kişi gəldi çıxdı Şadidu bayad-sıyabi şadidu sawad-ı şaari deyir ki ağabax paltarda Yəni şiddətli ağ yani dumaq paltarda və qapqara saçdı. Ləyura alayhi əsru səfər və lə yərifu minna ahad. Onun üzərində səfərin heç bir əlaməti yox idi, yox idi və bizdən də bir nəfər onu heç kim tanımırdı. Yəni bunu niyə qeyd eləyir? Yəni qısa olaraq burada izahları verəcəm hədisdə. Niyə görə qeyd eləyir bunu Ömər? Çünki o vaxtı mümkün deyildi ki, Yəni heç kim bu insanı tanımırsa, demək ki bu müsafirdir. Və müsafir olan kəs ayaqla, dəvə ilə və s. yola çıxan kəs ola bilməzdi ki, üstü ağappaq olsun, bir toz olmasın, üstündə bir şey olmasın, saçları qapqara olsun. Deyir, üzərində səfərin heç bir əlaməti yoxuydu və bizdən də ona heç kim tanımırdı. Hətta cəlelə səylən Nəbi sallallahu alayhi və səlləm fa asnad rukbatayhi ila rukbatayhi və wadaa kaffayhi ala fakhidayhi. Və kşi gəlir Peyğəmbər sallallahu alayhi və salləm-in qabağında oturur və dizlərini onun dizlərinə söykədir və əllərini də onun ə, qışlarının üstünə qoyur. Və qāla yā Muḥammad akhbirnī 'an al-islām. Və deyir ki, ey Məhəmməd sallallahu alayhi və salləm, mənə İslamdan xəbər ver. Fə qala an teşhed an la ilaha illa Allahu wa anna Muhammada Rasulullah və təqimə salata və tu'ti az-zakata və tusuma Ramazana və tuhcəl beytə in istata ilayhi sabila. Peyğəmbər sallallahu əleyhi və səlləm də buyurur ki, İslam la ilaha illa Allah, Muhammədur Rasulullah deyə şahidli etməyin, namaz qılmağın, zəkat verməyin, Ramazan orucu tutmağın və bacararsanssa kəbə, Kəbəyə həcc etməkdir. فقال صدقت و او soruşan da deyir ki düz dedin se'ajibna lahu yas'aluhu wa yusaddiquhu va Umar deyir ki biz təəccübləndik ona ki sual verir və ve təsdiqləyir qala fa akhbirni anil iman sonra deyir ki mənə imandan xəbər ver qala an tu'mina billahi wa malaikatihi wa kutubihi wa rusulihi wal yawmil akhir wa tu'mina bil qadari kheyrihi wa sharrihi Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, iman Allah'a, mələklərinə, kitablarına, elçilərinə, axirət gününə, iman gətirməyin və qədərin xeyrinə və şərrinə iman gətirməyindir. Qala sadaqət. Yenə deyir ki, düz dedin. Qala fəxbirni anil ihsan və bizə lazım olan hissəsi buradadır. Fikir verin. Həmin o gələn şəxs kişi soruşur ki deyir ki mənə ihsandan xəbər ver qala enta buddallaha kaenneke tura fa innaka illam takun tura fa innuhu yarak və peyğəmbər sallallahu əleyhi və səlləm də ihsanın tərifini deyir ki bayaqdan işlətdiyimiz bu iki cümlə ihsan Allah'a onu görürmüşsən kimi ibadət etməyindir Həqqiqətən sən onu görmürsənsə belə o səni görür. Qale fa akhbirni anis sa'a. Hədisin davamında kişi deyir ki, mənə saatdan xəbər ver, yəni qiyamətin vaxtından xəbər ver. Qale <laughs> ma'lum asulu anha bi'alam min as'il. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu barədə soruşulan soruşandan daha çox bilmir. Yəni nə deməkdir ki, Bilmirəm, səndən çox bilmirəm bu barədə. Qala fa akhbirni an amaratih. Sura deyir ki, mənə onun əlamətlərindən xəbər ver. Qala entalidal amaturabtaha va antara alhufata alurata alata diraa alshai yatawaluna fil bunyan. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni qiyamətin əlamətlərindən bəzilərini qeyd eləyir. Deyir ki, qul qadını, kölə qadının öz iyyəsini dünyaya gətirməsi öz ağasını dünyaya gətirməsi və həmçinin görməyin ki, ayağıyalın, e, yəni paltarsız üryan, kasıb belədiyə ac bir də acq kasıb qoyun otaranların bir-biri ilə tikməkdə, bina etməkdə yarışması. Bunu nəyədir? E, Qiyamətin əlamətlərindən bəzilərini qeyd elədi qala fəməda fələbisnə məliyən fəqala ya umər ətədri menə sə'il qultə allahu və rasuluhu a'lam qala hədə cibrail ətəkum yuəllimukum əmrə dinikum və, və hədəsən ravisi umar ibnə xattab allahun nəraz olsun deyir ki və biz biraz qaldıq daha doğrusu deyir ki getdi yəni o soruşan getdi biz biraz qaldıq və peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki ey umər Bilirsənmi sual verən kim idi? Dedim: "Allah və Rəsulunu daha yaxşı bilir." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "Bu Cəbrail idi, gəlmişdi ki sizə dininizi öyrətsin." Əş-Şərh. Şərh. Həzəl hadisü dalalətuhu an alə maratibid-dini sələsə vadihətun. Şərhdə şeyx deyir ki, bu hədisin İslamın dinin üç mərtəbəsinə dəlaləti açıq aydındır və zəlikum fi təbammunihi kullə mərtəbətin mufassələtan bə tərifihə və arkanihə bilir ki bu da nədan ibarətdir bu hədis dinin mərtəbələrinin hər üçünü onlara tərif verməklə və onların rüknlərini qeyd etməklə nə edib izah edib bunu yəni hər üç mərtəbəni təfsilatlı şəkildə izah edir. Wal hadis yəhtez ila jalasat hatta yuzdanbata ma yahwihi min al-fiqhi fi'd-din. Vəlakin nistambitu ba'dan min ahkami. Fə şeyx deyir ki bu hadisin bir neçə məclisə ehtiyacı var ki, orada olan fiqdə, yəni dinin dində fiqhi, yəni din barədə olan faydaları istimbat eləmək üçün, çıxartmaq üçün, qeyd eləmək üçün bir neçə məzəb, bir neçə dərsə ehtiyac var. Lakin bu əhkəmlərdən bəzilərini biz çıxarıb qeyd edirik. Yəni şeyx demək istəyir ki, yəni bu hədisi şərh etsə bir çox dərs olmalıdı, amma burada bəzi əhkəmləri qeyd edəcək. Nəstaṭi'u bi'urfil-yom an naqula adabu's-sā'ili ma'al-mas'ūl. Və minhu ədəb ut-tālib ma'a al-mu'allim. Birinci fayda, deyir, günümüzdə günümüzdəki adətə uyğun desək, sual verənin cavab verənlə ədəbi. Yəni sual verənin kimə ki sual verir, onunla ədəbi və həmçinin tələbənin müəllimlə olan ədəbi. Qeyd olunub burada. إن هذه المراتب الثلاثة هي مراتب الدين ومن الدين الاستعداد لليوم الآخر ومن أين ذلكم من سؤال جبريل عليه السلام لمحمد صلى الله عليه وسلم متى الساعة نوبة فائدة شيخ كي بو ثلاث مرتبة دين مرتبة لدى و Həmçinin dindən də nədir? Qiyamət gününə hazırlıq görmək. Yəni demək istir ki, din dinin 3 mərdəbəsi var, bunu bildik, lakin həmçinin dindən nədir? Qiyamət gününə hazırlıq görmək. Və deyir bunu hardan götürdük? Cəbrail əleyhissalamın Peyğəmbər sallallahu əleyhi və səlləmə soruşmasından ki, saat, qiyamət saatı nə vaxtdır? Nə zamandır? Aydındı? Çünki axırda deyir axı Cebrail idi gəlmiş sizə dininizi öyrətsin. Bunu din adlandırdı. Dindəndir ki, sən qiyamət barədə düşünəsən, ona hazırlıq görəsən. Vaxtını bilməsən də. At-tadarrucu fi't-ta'lim və ma yüsamma l-yom bil-manhajiyya fi't-ta'lim fə innal murabbi n-najih l-hadiq l-basir huve l-ladhi yu'allimu n-nasa sığar məsələlə qablə kibarəha. 3-cü fayda təlimdə dərs keçəndə, nəsə öyrədəndə, elm öyrədəndə tədricən öyrətmək. Və buna da nə deyirlər? təlimin metodu. Və deyir ki, tərbiyə edən, yəni uğur uğurlu tərbiyəçi, uğurlu təlimçi, mahir Təalimçi kimdir? İnsanlara böyük məsələləri öyrətməzdən öncə kiçik məsələləri öyrədəndir. Və burada haşiyədə Şeyx Buxarının muallaq olaraq, yəni isnadı qeyd etmədən ə, gətirdiyi, səhih kitabında gətirdiyi bir rivayəti gətirir ki, ə, demək İbn Abbasdan, Allah ondan razı olsun, E, İbn Abbas buyurub ki: "Vayuqalu ar-rabbani allazi yurabbi an-nasa bi sighar al-ilmi qabla kibarih." Deyir ki, "Rabbani biz diri rabb rabbani alimlər, rabbani alimlər, yəni rabbanilər. Kim deyir, o kəs kest, o kəsdir ki, elmi böyük elimdən öncə, kiçik elmi insanlara öyrədər, tərbiyə edər, belə deyək. Aydındır? Yəni düzgün təlimin yollarındandır ki, sən kiçik məsələləri öyrətmədən, asan məsələləri öyrətmədən dərhal keçəsən böyük məsələlərə. Və sonra deyir ki, "Vucubut ta'allumi ma tadammanahu hada al-hadis min usul, və heyə 4." Maratibud-din 3 və aləmatus-sa'ə və 4-cü faydada bu hədisdə keçən 4 üsul var. 4 əsas vardır ki, onları öyrənməyin vacibliyi. Bunlar da 4 əsas nədir? Üçü dinin mərtəbələridir. Yəni İslam, iman və əhsan və 4-cü də nədir? Qiyamətin əlamətləri. və əlamətu-s-sā'ati yakfī minhā mā tayassar Qiyamətin əlamətlərindən şeyx deyir ki, nəyi bacarırsa, onları bilmək, öyrənmək bəs edər, kifayət edər. Yəni çox dərində gedib hər xırdasını bilmək zəruri deyil, vacib deyil. Yəni nə qədər bacararsa, onu bilməsi vacibdir. Və məqsudu istidadu l-abdi li hadihis saati llatī hiya l-qiyāmah. Çünki məqsəd nədir? Bu saat üçün, yəni qiyamət saatı üçün insanın hazırlıq görməsidir. فإذا نظرت في رسالة محمد صلى الله عليه وسلم وجدت تفصيلا لهذه المراتب الثلاث فإنه من حين بعثه الله حتى توفاه وهو يعلم الناس هذه المراتب إجمالا وتفصيلا. بصندد شيختير كي آير محمد صلى الله عليه وسلم رسالتنا بخصان فكر كيرفيرسان كي Bu 3 mərtəbədə, yəni İslam, iman və ehsan barədə təfsilatlı şəkildə qeyd edib. Yəni hədislərdə bu 3 mərtəbə təfsilatlı şəkildə izah olunub və Allah Taala Məhəmməd sallallahu əleyhi və səlləm-i elçi olaraq göndərdiyi vaxtdan ta ki onun canını alana qədər peyğəmbər sallallahu əleyhi və səlləm həm İcmali şəkildə, həm də təfsilatlı şəkildə insanlara dinin bu 3 mərtəbəsini öyrədərdi. Və bununla da biz ehsan mərtəbəsini də sona çatdırdıq Allahın müvəffəqiyyəti ilə və gələn dəfə artıq 3-cü əsas barədə danışacağıq. Vallahu əlem və sallallahu vəsəlləm alə nəbinə Muhamməd.